Hər vaxtınız xeyir olsun, əziz xanımlar. Sizinlə qreçka, xırda vermişi kimi xörəklərin yanında rahatlıqla yiyə biləcəyiniz ətsiz tərəvəz kotleti resepti bölüşürəm. Bunun üçün bizə 3-4 ədəd kartof, 3-4 ədəd yer kökü, 2 ədəd soğan, 2-3 diş sarımsaq, yarım dəstə keşniş, yarım dəstə şüyüd, 1 ədəd yumurta və 1 xörək qaşığı un lazımdır. Soğan iridirsə 1 ədəd də kifayət edir. Kökləriniz iridirsə 2 ədəd. Kartofunuz da iridirsə 2 ədəd bəs edir. Kartofun sürtkəcin iri gözündən keçirdirik. Yer kökü və soğanı, sarımsağı isə sürtkəcin xırda gözündən keçirdirik. Göyərtiləri xırda-xırda doğrayırıq. Unu, yumurtanı da buraya əlavə edirik. Üzərindən istədiyiniz ağız dadınıza görə ədviyyatları əlavə edə bilərsiniz. Mən duz və istiot əlavə etdim xanımlar. Sarı kök də əlavə edə bilərsiniz. Yaxşıca qarışdırmaq lazımdır. Heç olmasa 2-3 dəqiqə yaxşıca qarışdırın xanımlar. Və başlayıram kotlet formasına salmağa. Yumşaq olur, ona görə ehtiyatlı davranmaq lazımdır və mütləq una batırmaq lazımdır. Una batıraraq yavaş-yavaş qızardırıq xanımlar. Tavanı əvvəlcədən qızdırıb, yağı oraya əlavə edib dağ edirəm və mütləq dağ olmuş yağa kotletləri yerləşdirmək lazımdır. Soyuq tavaya soyuq yağı əlavə etmək olmaz, onda yapışacaq, dağılacaq kotletlərimiz. Orta ateşdə qızartmaq lazımdır, yüksək ateşdə qızartmayın ki, içlərdə yaxşı bişsin. Rahatlıqla da çevrilir, qətiyyən dağılmırlar. Onu da qeyd edim ki, kotletin ərzaqları qaldıqca sulanır qabdakı. Ona görə həmən artan suyu axıtsaz daha yaxşı olar. Daha sonra kotlet formasına salıb qızartsanız daha yaxşı olar. Artıq qızarıb hər iki üzləri xanımlar. Baxın necə gözəl, dadlı, yup-yumşaq kotletlər alınır. İnşallah yararlı, faydalı bir videolar. Sonadək izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm.